Hər kəsə salam. Əgər sobada pirajki hazırlamaq istəyirsinizsə, bu resepti görüb keçməyin. Pirajkinin xəmiri üçün qaba 4 stəkan yarım un, 1 çay qaşığı duz, 1 xörək qaşığı şəkər tozu, 3 xörək qaşığı bitki yağı, çay qaşığından az quru maya əlavə edib qarışdırıram. Çox az qarışdırdıqdan sonra üzərinə 1 stəkan yarım iliq su əlavə edib xəmir yoğururam. Üzərini örtüb 2 saat dinləndirirəm. Bir ədəd toyuğun sinə ətini kub şəklində doğrayıram. Bir ədəd orta boy yer kökünü isə rəndənin iri gözündən keçirirəm. İki orta boy baş soğanı xırda kub şəklində doğrayıb tavaya əlavə edirəm. Qeyd edim ki, tavaya öncədən yağ əlavə edib isitmişdim. Soğan biraz qovrulduqdan sonra üzərinə zövqə görə qırmızı, qara istiot və duz əlavə edirəm. Doğradığım əti və yer kökünü üzərinə əlavə edib yaxşıca bişirirəm. Maylanmış xəmirin havasını aldıqdan sonra 4 hissəyə ayırıb hər bir hissəni də 6 kündəyə bölürəm. İçlik bişib tam soyduqdan sonra pirajkiləri hazırlayıram. Pirajkiləri hazırladıqdan sonra soba listinə düzüb üzərinə yumurta sarısı çəkirəm. Ən sonda pirajkilərin üzərinə çörək otu səpib 180 dərəcədə yarım saat bişirirəm. Çox
dadlı və yumşaq pirajkilər alındı. Kanalımı bəyənirsinizsə, fikirlərinizi mənimlə bölüşməyi və abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.